Amil, təbrik edirəm ilk öncə qələbə münasibəti ilə. Vacib 3 xal qazandınız. O oyunu zəhmət olmasa şərh edərdim. Qol da vurdum. Belə deyim də, fasilədən sonra biraz çətindir oynamaq. Çünki artıq 5-1 aydan çoxdur ki, rəsmi oyunlar oynamırdı. Yəni, toplanışımız da Antalya toplanışımızdan yaxşı keçmişdi. Yəni, bu oyuna hazırlaşırdıq, köklənmişdik. Yəni, öz meydanımızda oynuyorduk, qələbə qazanmaq istəyirdik. Şükür olsun ki, yəni düz də hissəydi oyun, son dəqiqələrdə qol vurduq. Yəni əsas vacib olan qələbəni qazandıq. Yəni 3-cü, 4-cü dövrəyə yaxşı başlamağımız üçün bu qələbə bizim üçün vacib idi. Öz qolun haqqında nə deyərdin? Belə deyim də, yəni oyuna girdim. Açıq heç girəndə oyuna, yəni penalın necə olduğunu tam yəni fikir verməmişdim, görməmişdim. Yəni penal oldu, yəni özümü verini götürdüm, vurdum. Yəni şükür Allah penalı yəni pis olmadı. Yəni penal vurmağa hazırlaşanda əmin idin ki, vura biləsən, yoxsa şübhən var idi? Düzdür, penal biraz belə deyim, yəni belə deyim var ki, lotariya kimi bir şeydir. Amma mən özümə o inam var da, penal baxımından özümə o güvən var içimdə. Yəni özümə o verilə daha rahat vurdum da, yəni heç bir sıxıntı yox idi şübhə. Aydın, təbrik edirəm. Tamamilə qələbəsi idi, yəni vacib idi. İnanıram ki, davamlı olacaq inşallah. Oldu, təbrik edirəm. Sağ ol.